Salam, hər vaxtınız xeyir olsun, hörmət tamaşaçılar. Bu gün iyun ayının 8-i, studiyada mən natiq Adlov və mənnə yanaşı bir dəyərli bəyimizi görürsüz, Jan-Jacques Rousseau, o birisi isə son günlərin dırnaqarası qəhrəmanına çevirən Daxili İşlər Naziri Vilayət Evazov. Biz üçümüz çalışacağıq ki, bu qısa yayımda hörmət tamaşaçılarımıza nəsə deyək. Yəqin 2 gündür Bakıda baş verənlər barəsində hamınız xəbərdarsınız. Polis karantin rejimini pozduğuna görə e, insanlara qarşı aşırı zorakılıq göstərir e, və dünən bir vətəndaşı evindən çıxdığına görə böyük binanın qarşısında sürüyəndə mən etirazlar olmuşdu. Vətəndaşlar binadan polisin başına zırzıbıl atmışdılar. Mən bu hadisə barəsində, hadisənin siyasi tərəfi, məzmunu barəsində bir qədər sonra, bir neçə saatdan sonra xüsusi bir video hazırlayıb sizin diqqətinizə çatdıracağam, hörmət tamaşaçılar. İndi isə məsələnin biraz dərin psixoloji, fəlsəfi qatını yenmək istəyirəm. Bilmirəm buna qüdrətim çatacaq, çatmayacaq, yəni istedadım, bilmim imkan verəcək beynimdə olan bu ideyanı sizə çatdıra bilim yoxsa yox. Hər halda bir təşəbbüs göstərək. Bu gün bir yoldaşın yazdığından mən gördüm ki, qeyd eləmişdi ki, orada polisin başına zibil atan qadınlar da, amma bunlar kişiləri tutub aparır. Yaxın xəbəriniz oldu, həmin zibil atan binaya bu gün səhər tezdə, yəni iyunun 8-də çevik polis alayı Şuşanın üzərinə hücum edir kimi hücum çəkiblər çox sayda və insanları evlərinə girib yarım çılpaq, yarım çılpaq götürüb aparıblar polis idarəsinə. Bir abartı bir hadisədir. Yəni bu barədə təkrər edirəm videomuz olacaq. Həmin o yoldaş yazmışdı ki, Facebook-dan gördüm ki, o zibilləri polisin başına atan qadınlar olub əslində. Bu fakt mənim diqqətimi çəkdi və istəyirəm bu barədə sizinlə danışım. Yəqin sizin də nəzərinizi cəlb eləyib ki, Azərbaycanda etirazçılar daha çox qadınlar olub. Mən mitinqinə təkcə çıxanlar demirəm. Məsələn, Aynəsən vaxtından siz baxın, şahid eləyən qadınlar olur, danışan, etiraz eləyən falan Azərbaycan qadınları. İndi bir çoxları hesab eləyir ki, Azərbaycan qadınları öz hüquqlarını bilmir falan. Mən əksini düşünürəm ki, Qadınlar əksinə kişilərdən cəsarətli də Azərbaycanda. Gəlin bu məsələyə toxunaq. Ki niyə görə açıq mən özüm analiz eləməmişəm, əgər səhvə yol verirəmsə siz də deyə bilərsiniz. Sadəcə inanıram. İnanıram ki, doğrudan da orada polisə əsas etiraz edənlər Azərbaycan qadınları oldu, xanımlar oldu, analarımız, bacılarımız oldu. Və mən bunun səbəbini Böyük fransız mütəfəkkir Rousseau vasitəsilə tapmaq istəyirəm, daha doğrusu tapmışam. Yanılsam, siz də mənə şərhlərinizlə e-mailimə, WhatsAppıma mesaj yazmaqla yanıldığımı göstərə bilərsiniz. Nə yazırdı Rousseau? Rousseau'nun bir məşhur əsəri var, insanlar arasında qeyri-bərabərliyin səbəbləri. Onun səbəbləri, yəni niyə görə bəzi adamlar varlıdır? Nə görə bəzi adamlar kasıbdır? Rusunu rusu eliyən bu əsər olub əslində. Bunun səbəbləri barədə Russo bir sanballı kitab yazıb. O kitabın bir yeri var. Russo orada yazır ki, bir düşüncə adamının, bir savadlı adamın, bir filosofun pəncərəsinin altında elə onun kimi bir ziyaalının, bir oxumuş adamın başın kəssələr. Və o adamla haray qaldırsa, ki, ay cəmaət kömək eləyin, mənim başımı kəssələr öldürürəm. Deyir, həmin savadlı adamın, həmin filosofun işi bu olacaq ki, qulaqlarını tıxıyacaq ki, o dəhşətli səsi eşitməsin. Sonra durub baş verənlər barəsində güftəgü edəcək. Yəni başlayacaq fikirləşməyə ki, bunu niyə belə olur? Niyə insanlar belə vəhşidir? İnsanlar niyə bir-birini öldürür belə? Yani Russo belə bir mənzərə cızmışdı ki, və bu mənzərənin yanında başqa bir söz də deyir. Deyirdi məsələn, amma küçə adamı bizim bazar qadınları belə yazır. Bazar qadınları cəmiyyətin aşağı təbəqəsi hesab etdiyimiz adamların. Düşünməyə bir eee yönləri olmayacaq. Onların ilk işi, ilk gördükləri, ilk addım atdıqları addım o bir-birinə girən, bir-birinin başını kəsməyə hazır olan insanları aralamaq olacaq. Bir daha təkrarlayiram. Russo deyir ki, bir filosofun, bir düşüncə adamının, bir savadlı insanın pəncərəsinin altında kiminsə başını kəsəndə həmin ziyalı, oxumuş, savadlı adamın işi qulağını tıxıb o vəhşət səsin eşitməmək sonra isə durub baş verənlər barəsində düşünmək olacaq. Amma bizim və yax da cəmiyyətin aşağı təbəqə hesab elədiyi bazar qadınları, küçə adamları, o dalaşanları, bir-birini öldürənləri heç nə düşünmədən ayrılacaqlar. Russo bunu niyə görə deyirdi? Bu yanımda gördüyünüz dəyərli bəy Russo hesab elirdi ki, onun həm dövrləri olan, onunla bir etapda, bir mərhələdə yaşayan marifçi filosoflardan fərqli olaraq Russo deyirdi ki, əslində savadlanma, dilimlənmək insanların təbiətin pozur. Yəni ağıl çox ağıllı olmaq insanın digər insana acma duyğusun, mərhəmət duyğusun aradan qaldırır. Rousseau bu mənada marixçiliyə qarşı idi. O hesab edirdi ki, insanın fitrətidir ki, bizim bəzi bəzi yox, əksər dindarlar dostlarımız bunu deyir ki, onlar hesab edir ki, insanın fitrətən fitrətidir, yəni fabrik ayarları humanistdir. Mərhəmətlidir, başqasının dərdinə yanandır. Amma sonradan ki biz e, oxuyuruq, məlumatlanırıq, nə bilim, dünyanın gəlişindən gedişindən baş çıxartmağa başlayırıq, onda bizim ehtiyat tədbirlərimiz özümüz üçün daha güclənir. Nəyinki başqalarının dərdinə halına acıqlama. Bu çox mübahisəli məsələdir. Hörmət tamaşaçılar. Yəni Rusiyaya, Rusunun bu fikirlərinə qarşı çoxlu fikirlər də yazılıb ki, yox, belə deyil, başqa cürdür. Amma bu fikir doğurdan da mənim qəlbimə yaxın gəlir. Yəni mübahisəli olsa da qəlbimə yaxın gəlir ki, çox təəssüf ki, biz Facebook-dan, nə bilin, başqa yerlərdən də görürük ki, özün oxumuş hesab edən, ziyalı hesab edən insanlar gözlərinin qabağında Başı kəsilən qardaşlarının harayına getmirlər. Özlərindən müdrüc fikirlər icad eləyirlər, status yazırlar ki, yoxub. Polis də insandır, polis də qanunu qoruyur. Polis olmasa belə olar, elə olar. Amma ilk iş orada nə olmalı idi? O insanı ki, sürüyə-sürüyə 8-9 polis aparırdı o polisin əlindən alınmalı idi. Və hətta düşüb ora insanlar etiraz eləməli idi ki, axı bu insandır, bu nə edib? Mina partlatmır, terror eləmir. Kiminsə başını kəsmir. Evindən çıxıb karantin rejimini pozub, xəbərdarlıq elə. Və ya düşdünə qışqır qayidə evə. Amma bizim xüsusən kişilərimizin savadları əslində heç bu dərində savad sayılmaz. Bizim quya Məən kitabları oxumağımız, məən biliklərə əlimizin çatması və Facebookda iki status yazmaq bacarığımız bizi insanlıqdan uzaqlaşdırıb. Russonun dediyi o filosofun gününə qoyub ki, gözümüzün qabağında qardaşımızın başını kəsirlər, biz fikirləşirik ki, görən bu falan etik kodeksə uyğun idi, uyğun deyildi. Görən cinayət məcəlləsinin falan maddəsinə uyğun idi, uyğun deyildi halbuki orada birinci iş o bu çaqla insanın günahı, insanın başın kəsən adamı dayandırmaq olmalı idi. Və bunu Azərbaycan qadınları etdi. Nə qədər paradoksal görünsə də, mən bunu Azərbaycan qadınlarının o etratsı insanların Azərbaycanın təhsil sistemi ilə beyinlərinin zəhərlənməməsində görürəm. Onlar dırnaq arası maarifçilikdən, təhsildən uzaq qaldığına görə fitrətən təbiəyətən daxillərində olan insanlıq onların dilə gətirdi. Onları etiraza gətirdi. Çünki rus və digər o təbiətçi filosoflar deyir ki, insanın daxilində, eləcə də bunu dindarlar deyilir, humanizm var, mərhəmət var, başqalarının dərdinə yanma var. Bu qadınların dünənki etirazında Nə qədər təkrər edirəm, qəribə görünsə də, Russonun yanaşması ilə baxsaq, təhsilsizliklərindən Azərbaycanın lazımsız təhsilindən elmindən uzaq qalıb öz daxili insanlıqlarına sadiq olmalarından irəli gəldi və bu çox yaxşı hadisədir. Bizim iki yolumuz var. Biz ya onu mən hökm kimi demirəm təbii ki, və Çox xahiş edirəm ki, mənim efirdə elədiyim çıxışları heç kim hökm kimi, Quran ayəsi kimi qəbul etməsin. Mən də sizdən birinizəm və beynimə gələn fikirləri, oxuduğum məsələləri, çalışıram ümumiləşdirim, burada deyim. Mən də səhvə yol verə bilərəm, bu təbiidir, amma mənim bu günkü qənaətim belədir. Biz ya yüksək səviyyədə təhsilə çatmalıyıq, təhsil almalıyıq, özümüzü inkişaflətdirməliyik. Ya da Təhsili kənara qoyub öz daxilimizdəki insanlığın, vicdanın diktə etdiyi hərəkətlər etməliyik. Ortada yarımçıqlıq etmək bizi əli aşından dedir və laşından da. Biz nə o təhsilsiz insanlar kimi başqalarının dərdinə yanan ola bilərik. Kiminsə başın kəsəndə qaçıb onu ələldən ala alarıq. Nə də təhsilli insanlar kimi cəmiyyətin qarşı, qabağa getməsi üçün, insanlığın inkişafı üçün elmin in, yeni nailiyyətlər əldə etməsi üçün töhfə verə bilərik. Nə o tərəfdən, olur, nə bu tərəfdən. Belə dostlar, mənim bir az məsələlərin öz aləmimdə dərin qatına getmək təşəbbüsüm bundan ibarət idi, amma bir neçə saatdan sonra Bakıda baş verən Vilayət Evazovun qoççu dəstələrinin özbaşınalığı haqqında videom olacaq. Siz də öz fikr və təkliflərinizi mənə yazıb göndərə bilərsiniz ki, başda bu baş verən hadisələri necə dəyərləndirirsiniz. Sağ olun, sağ qalın. Öz şərhlərinizi mənə yazıb göndərin.